Prezidentin Ramiz Mehdiyev adlı serialı deyəsən reyting yığa bilmədi. Ona görə də ortadan kayboldu. O əməliyyat nə oldu, davamı nə oldu, nəticəsi. Bu lap o Türk seriallarına oxşayır, hansı ki reyting yığmayanda onun çəkilişini dayandırırlar. Yəqin ki prezident bundan baş qatmaq istədi. Yenə iqtisadi çətinliklərdən insanları yayındırmaq istədi. Amma gördü ki insanlar artıq yemir bunu, əksinə lağa qoyurlar. Ona görə də yəqin ki buna son qoydu. Mən bu əməliyyata boz kardinal adı verməzdim. Bu boz kardinal adını da elə müxalifət, əsas da cəbhə bu adı veribdir Ramiz Mehdiyevə. Orta əsrdə kardinallar elə adam olublar ki, onlar çox mürəkkəb mexanizmlər yaradıblar, intriqalar. Amma Ramiz Mehdiyevin o leveldəki adam deyil. O Azərbaycan xalqı üçün yarayar ki, qorxutmaqla, adi sxemlə öz işlərini həll etsin. Mən bu əməliyyatı Qara Dul hörümçəyi əməliyyatı adlandırardım. Qara Dul deyə bir hörümçək var. Hansı ki o hörümçək zəhərli hörümçəklərdən biridir. Amma yəni beləsinə böyük intriqalar, böyük maxinasiyalara uyğun deyil. Belə əməliyyatlara uyğun gəlir. Ona görə də bu əməliyyatı adlandıraq Qara Dul hörümçəyi əməliyyatı. Nə oldu Müzəffər? Nədən yarımçıq qaldı? Yəqin ki, qorxdun ki, bu təsir əks təsirə bərabər olar. Həm də ki, Ramiz Mehdiyev toru elə bir tordur ki, Azərbaycanda onu təmizləsən, bu sistem, yəni atanın yaratdığı və Ramiz Mehdiyevin sənə kömək etdiyi bu sistem dağıla bilər. Beləliklə, Azərbaycan hörümçək torunda qalmaqda davam edir və sistem müxalifəti də son nəfəsinə qədər ifşa olunmadı. Hansı ki, sistem müxalifət deyəndə cəbhə və müsavat nəzərdə tutulur. Hansı ki, bu sistemin uzun ömürlüyünə kömək ediblər və etməkdə də davam edirlər. Ramiz Mehdiyevə də Qara Kardinal adı verməklə onu bizim gözümüzdə elə bir qorxunc xoxana çevirdilər ki, yəni qorxunu hökumət əkdisə, müxalifət onu pompaladı ki, siz qorxasınız və susasınız.